Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Demək, ilk A bərabərdir, A dəyişəninə 10 qiyməti mənimsədilib, sonra B bərabərdir, görək nə deyir burada. A vurulsun 2, yəni 10 vurulsun 2 edir 20, üzərinə gəlinsin 3. Bu da edir, yəni B-nin qiyməti oldu 23. A-nın qiyməti hələ ki qalıb. Sonra yenə aşağıdan A bərabərdir, B 2 slash işarəsi qoymuşdur A. Yəni 2 slash tam bölməni göstərir. Tam bölmə nədir? İndi onu da deyəcəm. Bu isə adi bölmədir. Yəni nə varsa nöqtəsinə vergülünə kimi yazmaq lazımdır. Yəni A bərabər B-nin qiyməti 23 bölünsün neçə 10. 23-ü 10-a böləndə 2.3 olur. Amma bizdən tam olduğuna görə tam, yəni 2.3, yəni 2 olur cavabımız. Sonra da B bərabərdir. A ilə B-ni toplayırsan. A-nın qiyməti oldu 2. 2-nin üzərinə gəlirsən B-nin qiymətini. B-nin qiyməti də 23. Bu da bərabərdir, edir 25. Bu da nəyin aldığı qiymətdir? Print B-nin aldığı qiymət. Cavabımız olacaq 25 A variantı.